Ne diyebilirim? Allah rahmet eylesin. Allah gani gani rahmet eylesin. Ben Tuzan Efendi'nin katili dünyalar kadar istedim. Çünkü biz talebeli illerinde sanat üniversitesinde bir dövürde okumuşum. Ona göre münasibetimiz var idi. Çok yakın münasibetimiz var idi. Ben de cemaat kimi çok yandırır. Ben hemşe deyirdim ona sanatçı kimi. Yanıma değil. Sözü kalbin sevimlisini. Ama bir insan olarak, bir an olarak çok güzel. Ben hazırım. Hanım, bir aile bahsi, bir an olarak, bir insan olarak. Ümumiyyətcə 10 tay bərabər. Allah rəhmət eləsin, gəni gəni rəhmət eləsin. Alo, mən eşidirəm səni. Son günlərdə danışırdınız. Mən eşidirəm səni. Son dəcə bir-iki ay bundan qalaq danışmışım. Və son deyim sənə 10 gün 15 gün sonra yalan söylərim. Bilirdim ki, ağlayır, yatırır. Nədən danışdınız? Elə həmişə qızından danışırdım. Allah ölümdən qorxmuram. Qızım prostu tək qalması. Bu budur. Belə də özünə ölümdən çox qorxmuram. Dik baxır qorumuzda. Prosto onu biləm ki, yoldaşını çox sevdi. Çox dəhşət dərəcədə sevdi. Balasında çox, çox çalışırdı ki, tək qalmasın. Amma özü ölümdən qorxmuyor. Ölümdən çox ağır özü. Danışanı kövrəlmir. Son zamanlar kövrəlir. Biz qabaq safsın kövrəlir.